Bədənimizi qotur basıb, hansı devirde biz yaşıyoruz? Xaçmazın Məmmədxanlı kəndinin sakinleri içməli su problemindən şikayətlənirlər. Sakinlər deyir ki, illərdir içməli su əvəzinə, təsərrüfat üçün nəzərdə tutulan sudan istifadə edirlər. Palçıqlı və lilli suyu içmək məcburiyyətində qalan sakinlərin səsinə isə səs verən olmuyor. Məsələ ilə bağlı dəfələrlə adiyyatı qurumlara müraciət etsələr də, təəssüf ki, hər dəfə verilən vədlər elə söz olaraq qalıb. Buramı icra kimlə cənləmişik, kənd sövbətimizə, bələdiyyəmizə. Hər il gəlir ağlatırlar ki, bu il düzələcək, gələn düzələcək. Dəfələrlə də adiyyatı quruma gidirəm, 50 ildir. Ağlım söz kəsəndən bu sunan bağlı. Yaxşı olacaq, hər şey yaxşı olacaq, ora-bura şikayət eləməyin. Allatıcı sözlərlə cəmaatın başını allatırlar. Bilər ki, hiss edəcək, suğumuzu, dadımızı çəkəcək, hələ bir şey yoxdur. Hələ gözləyir ki, nə vaxtsa su çəkiləcək, bizə ağ günə çıxacaq. Sakinlərin sözlərinə görə, hazırda istifadə etdiyi su həm özlərinin, həm də övladlarının sağlamlığına mənfi təsir göstərir. Bu isə bir sıra xəstəliklərin yaranmasına səbəb olur. Su, bu bizim bu içdiyimiz su. Bədənimizi qotur basıb, hansı devirde biz yaşıyoruz? Bu kənddə adam qalmayıb, qotur basıb bu kəntin cəmaatın, qardaş. Nəsə biz istəmirik ki artıq, gəl bizim suumuzu çəkib versinlər də. Müsahibim deyir ki, qonşu kənddə 100 metr dərinlikdən çıxan içməli təmiz su yerə axıdılır. Onlar isə həmin suya həsrətdilər. Palçıqlı və lilli su durulsun deyə, kimisi həyətində quyu qazır, kimisi isə çəlləklərdən istifadə edir. Sözdə qardaş, çəkirik boçqalara, durulturu içirik. Qonağımız adımız da gəlir, bilir ki biz ax suyu içirik, heç kim başı qonağa gəlmək istəmirik. Bəbədən kimi, xərc çəkiblər neçə min manatlıq, oraya transformator gətirib qoyurlar. Quyu vurublar, sayaddakı bir ilxıya su çəkəcək. Heç bir şey. Hələ orada çəkdiyi xərc orada qalır. Məsələ ilə bağlı kənd bələdiyyəsinin sədri ilə əlaqə saxladıq. Bələdiyyə sədri isə bizi əmin etməyə çalışdı ki, mövcud problem tezliklə öz həllini tapacaq. Bunu icra başçısı da bilir, layihələndirmədən də çağırmış neçə dəfə. Həmin kənddə 3 dəfə artizan su quyusu vurulub, amma effekt olmayıb, yəni su çıxmayıb. İndi qonşu kənddə həmin su quyusu var. Çox güman ki, bu 2021-ci ildə bu Məmmədxanlı kəndinin su problemi bir dəfəlik həll olunacaq. Qeyd edək ki, 240 nəfər sakini olan kənd rayon mərkəzindən nə az nə çox düz 24 kilometr aralıda yerləşir.